Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Bu ayın sonuna kadar 41 ailenin doğma yurdu yuvalarına, Ağalı kəndinə köçürülməsi həyata keçiriləcək report xəbər verir ki, bunu Prezidentin Zəngilan rayonunda xüsusi nümayəndəsi Vahid Hacıyev, Azərbaycan Respublikası diplomatik nümayəndəliklərinin rəhbərlərinin Şuşada keçirilən müşavirəsində deyib. O bildirib ki, bu işlə bağlı böyük tədbirlər görülür, qayın sonuna qədər məcburi köçkünlər həmin evlərə qayıdacaqlar.